Hamınızı salamlayıram və bugün sizinlə yeni bir kəsimikli qurabiyə hazırlayıram. Çox tez hazırlanır, ləzzətli, tamlı, görünüşü də gözünüzün qarşısındadır. İndi birini bölüm, baxın, əlinizi vuran kimi yup-yumuşaq, dağılır, özü də qat-qat. Hazırlamağa başlayaq mı? Başlamamışdan əvvəl yadınıza salım ki, kanala abunə olub, zəng işarəsini basın. Yazının dəyişdiyini görəcəksiniz. Ondan sonra arxayın olun ki, videolar sizdən yan keçməyəcək. Və gəlin başlayaq. Bir paket kəsmiyi götürmüşəm. Üzərinə yarım çay qaşığı duz, bir xörək qaşığı şəkər tozu əlavə elədim, bir yumurtanı da sarısını əlavə edirəm. İndi bunların üçünü də birlikdə yaxşıca qarışdırıram. Bir qırağa qoyaq. Buzxanaya yağ qoymuşdum. Yağ soyuq olmalıdır və onu indi bir stəkan un əlavə eləyərək ya bıçaqla, ya bir hansısa alətlə iri parçalara bölürük. Yəni, rəndədən keçirməyin, çalışın ki, iri olsun bu deməli hissələr. İkinci stəkan unu da bura əlavə elədim, qarışdırdım, kəsimin üzərinə əlavə eləyirik. Varınızdırsa vanilin və bir çay qaşığından bir azacıq az qabartma tozu əlavə eləyib, bunu yaxşıca çəngəllə və ya bıçaqla, qaşıqla qarışdırın. Əlinizlə yoğurmayın. İndi bir təmiz paket götürün. Hazırladığınız bu qarışığı bu paketin içinə yerləşdirmək lazımdır. Yerləşdirdik, əlimizlə düzəldirik və oxlovla və ya mərdanə ilə bunu həmin paketin içərisində yayırıq. Yaydıqdan sonra soyuducuya yerləşdirin. Mən buzluğa qoydum 10-15 dəqiqəliyə. Sizin vaxtınız varsa soyuducuda saxlayın. Yox, vaxtınız yoxdur, siz də mənim kimi buzxanaya qoya bilərsiniz. İndi bunu elə paketin içərisində 4 yerə bölürəm. İstəsəz 1-1, istəsəz 2-2, istəsəz 4-ün bir-birinin üstünə qoyub yaya bilərsiniz. Mən 2-2 yayacağım. Masanın üstündə bir azacıq un səpələyirəm. Bolluca unlayıb yayıram. Narahat olmayın ki, qırağları belə parça-parça olacaq. Heç də fərqi yoxdur, onsuz da onları qatlayacaq. Və indi belə 3 yerə hesab edin ki, gözə yarı bölüb üst-üstə qatlayırıq. Aralarına un səpə bilərsiniz. Və bir daha bu cürə qatlayırıq. Və indi bunu qəşəcə yayırıq. Un əvəzinə şəkər tozu da səpə bilərsiniz arasına. Unla şəkər tozunun qarışığını da səpə bilərsiniz arasına. Yəni ki, əsas odur ki, arada bir təbəqə olsun ki, onlar o dəqiqə bir-birinə yapışmasın. Yaydıq. İndi bir forma yardımı ilə bunu kəsirik. Asandır, elə deyilmi? Qıraqlanan çan hissələri bir-birinə yapışdırmıram. Onları da balaca-balaca zolaqlara kəsib, daha sonra bişirirəm. Ortasından da bir qapaq yardımı ilə bu cürə dairələr kəsirik. İndi tavaya yerləşdirim. Yumurtanın ağı qalmışdı. Onu peçenyəmizin üstünə sürtürük. Üstündən də bolluca şəkər tozu səpələyə bilərsiniz. Mən torbaya qoydum ki, qıraq bıçağı çox tökülməsin, amma yenə də həm qıraq bıçağı töküldü, həm də qurabiyənin üstünə. Əslində, qurabiyələri nəlbəkidə olan şəkərə də batırmaq olar. Və gördüyünüz kimi bu qıraqdan çıxanlar və bizim qurabiyəmiz. Siz də hazırlayın, nuşucanlıqla yeyin. Ruzu bərəkətiniz bol, canınız sağlam olsun. Bəyəndinizsə like edin. Gələn videolarda görüşmək üzrə, xudafiz.